Sahil Babayev. Balam ölsün Sahil Babayev. Məni bu dərdə saldır. Allah bəla oca versin, bax. 3 ildir. 3 ildir bu gün deyəm Sahil Babayev. Axır edeyim dərman yeməklərim, bu dərman yeməklərim. Bunlardır Sahil Babayev. Kanalımıza Cəllabad rayon Uzuntəpə kənd sakini Rabil Rəhimov müraciət edərək deyir ki, onun ciyərinin biri olmadığı halda ona 3-cü qrup 50-lik təyin edilib. Şikayətçi deyir ki, onun qrupunu düzgün təyin etməyiblər. Çətin şəraitdə yaşayan vətəndaş üzünü aidiyyatı qurumlara tutaraq onun 50-liyinin düzgün təyin edilməsini tələb edir. Rabir Rəhimov eyni zamanda Azərbaycanın imkanlı şəxslərinə müraciət edərək ona yardım edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Sahil Babayev. Balam ölsün Sahil Babayev. Balam ölsün. Balam ölsün Sahil Babayev. Məni bu dərdə saldır. Allah bəla oca versin, bax. Bax Sahil Babayev. Bax. 3 ildir. 3 ildir bu gün deyəm Sahil Babayev. Bax Sahil Babayev. Mən səninlə fəxr eləmirəm. Səninlə mən fəxr eləmirəm. Hansısa mən burada fəxr eləmirəm. Fəxr edeyim dərman yeməklərim, bura bu dərman yeməklərim. Bunlardır Sahil Babayev. Bunlardır. Bax Sahil Babayev, niyə mənə 2-ci qrup 50 verdin Sahil Babayev? 205 manat pensiya verdim. Niyə kəsdin 130 manata? Öldüm Azərbaycanı, bəs duruz. Bəs duruz. Sahil Babayev, bəs duruz. Bəs duruz. Bəs duruz. Bəs duruz. Ya yaşan. Valla, ayağım yer tutsa yeriyə bilsəm ha. Tərk edirəm Azərbaycan, tərk. Yaşamaq istəməm Azərbaycanla. Qırdız Azərbaycanı. Biri çıx gəlin ki, basın aşağı, soxdurun içəri, soxdurun içəri. Allah bəla verdi Sahil Babayev. Bax, bax Sahil Babayev, çək bir anda qoy görsən, bax. Sahil Babayev görsən, Sahil Babayev hər burdan bir aydan bir, bir litr yarım çirk çəkirlər, çirk çəkirlər. Mənim gündə qalsın balanda, mən Azərbaycanın qeyrətli oğlanlarına, hörmətli oğlanlara, hörmətli analara, bacılara, üzmüttür deyirəm, yalvarıram sizə, mənə imdad olun. İmdad olun, mən qoş sağalım, mən də rahat yeriyim. Mənim də babam vardı, ailəliyəm. Anam var, bacım var, qoymayın gözü yaşlı qalsınlar. Xahiş edirəm sizə, mənə imdad olun, köməkliyə edin. Allahımız haqqı, mən də bir dərmatıram, iyicə ürəyim qalır, ögeyirəm. Ögeyirəm, insan nə qədər dərman yiyəcək, nə qədər dərman yiyəcək.